Qarabağın UEFA Konferans Ligasının playoff mərhələsində Belçika Gentinə qarşı keçirəcəyi oyunların başlama saatı açıqlanıb. Muğan TV UEFA'nın rəsmi saytına istinadən xəbər verir ki, 2023-cü il fevralın 16-sında Bakıda gerçəkləşəcək ilk qarşılaşma saat 21:45-də start götürəcək. Görüş Tofiq Bəhrəmov adına Respublika stadionunda oynanılacaq. Fevralın 23-də Gent şəhərində keçiriləcək cavab maçı isə Bakı vaxtı ilə saat 00:00-da başlayacaq. Qeyd edək ki, Qarabağ Avropa Liqasında yer aldığı C qrupunu 3-cü pillədə başa vurduğu üçün Konferans Liqasının playoff mərhələsində iştirak hüququ qazanıb.